Heç olub mu səsiniz ucbatından beylər geri qaytarasınız? Milas xəbər verir ki, bu suala zarla günaydında xanım aparıcı Manaf Ağayev ünvanlayıb. Müğənni təsdiqləyib, elə olub ki, razılaşıb. Eləsi də olub ki, gəl qardaş otur orada, mən əhd eləmişəm. Birin fonoqram oxuyarsan, birin yumşaq oxuyarsan. Özümlə də demişəm, qoy filan kəsi götürüm, gəlim. Axı sənə xoşdur, o birinə xoş deyil axı. Başqaları bunun səbəbini bilmir.